Bəlkə də bu uşaq böyüyüb yaxşı bir pilot olacaq. Yollarda Formula 1. Deyirdim uçmağa nə əlaqəsi var. Formula 1 pilot ola bilər və Azərbaycanı bəlkə də təmsil edəcək gələcəkdə. Bilmirəm, amma hazırda Azərbaycan Formula 1 yarışlarında təmsil olunur. Bakı Grand Prix-si var. Yazda başlayacaq bu dəfə oyunlar və bu barədə daha ətraflı bir sujetimiz var. İzləyək. Bu il ölkəmizdə keçiriləcək Formula 1 Grand Prix-sində rekord sayda bilet satışı qeydə alınıb. Artıq 60 ölkənin azarkeşləri biletləri əldə ediblər. Bu bizim üçün çox gözəl göstəricidir və bu rekord davam edir. Buna müxtəlif səbəblər ola bilər, amma ilk növbədə düşünürəm ki, bizim trekimizin ekstraordinar maraqlı olmağı. Top 3-lükdə Böyük Britaniya, Türkiyə və Hollandiya. BakuCityCircuit.com internet səhifəsində keçid alaraq biletləri əldə edə bilərsiniz. Tamaşaçı axınına əsas səbəblərdən biri kimi sprint yarışının keçiriləcəyi göstərilir. Bu ilin sprint yarışı, ilk sprint yarışı məhz Azərbaycanda keçiriləcək, 6-cı günə təsadüf edəcək və sprint yarışı keçirilən ölkələrdə daha çox azarkeş axınına səbəb olur və bu ildə eynən, yəni ki, biz daha çox azarkeş gözləyirik. Müxtəlif əhləncə proqramları olacaq. Hal-hazırda komandamız əhləncə proqramlarının üzərində çalışır. Biletlərin qiyməti 40-870 manat arasında dəyişir. Artıq üçüncü dəfədir ki, biz qalib ölkənin qalib paytaxtı olaraq keçiririk və məhz bu səbəbdən elə komanda kimi də olaraq biz əl-ələ vermişik bütün ölkə ictimaiyyəti ilə düşünürük ki, bu ilki yarışı daha gözəl şəkildə keçirəcəyik. Ümumiyyətlə, hər il qarşımıza belə bir məqsəd qoyuruq ki, növbəti yarışı daha yaxşı keçirək. Düşünürəm ki, bu dəfədə bu məqsədimizə biz nail olacağıq. Qeyd edək ki, 2023-cü il Formula 1 Azərbaycan Qran Prisinin 28-29 aprel tarixlərində keçirilməsi nəzərdə tutulur.